Salamu alaykum və rahmetullah. Əziz izləyicilər, bu qorxulu rəqəmə diqqətlə fikir verin. Əgər bir insan həddi buluğa çatdıqdan sonra 60 il fərz eləyin ki, yaşayarsa və gündə sadəcə 3 adamın qeybətini etmiş olarsa, əbu belədir, ə, o elədir, filan da belədir. Qiyamət günü həmen insana düşmənçilik eləyən, həmen insana qarşı haqqını tələb eləyən 63720 nəfər olacaq. Ya bu insanın savablarını əllinə alacaqlar ya da günahlarını həmin insanın boynuna yükləyəcəklər. Başqacür orada əvəzləmək mümkün deyil. Təbii ki, halal halallıq etsə bu başqa məsələ. Hələ demirəm zinə edənlər, haram yeyənlər, insanları aldatanlar, başqa günahlarla məşğul olanlar. Sadəcə bu günahın təhlükəsi gör nə qədərdir. Ona görə müsəlman dilini maksimum dərəcədə qorumağa çalışılmalıdır. Bəli.